İşğaldan azad edilən ərazilərdə məşğulluğun təminatı, bu ərazilərdə həyata keçirilən tikinti, quruculuq və bərpa işlərinin geniş miqyas alması həmin bölgədə məşğulluq imkanlarını da artırır. Yenidən qurulan yaşayış məntəqələrinin bərpası proqramında iştirak etmək istəyən şirkətlər arasında rəqabət artdıqca, işğaldan azad olunmuş ərazilərə işçi qüvvəsinin axını da çoxalır. İşğaldan azad edilən ərazilərdə məşğulluq. İş də var, işləmək istəyənlər. Artıq az qala hər gün ayrı-ayrı şirkətlərin işçi heyətlərini formalaşdırması, Qarabağ və Şərqi Zəngəzurda işləmək istəyən vətəndaşlara yüksək maaşla iş təklifləri barədə məlumatlar yayılır. Hal-hazırda 3000-ə yaxın şəxsin artıq qaçqınlar və məcburi köçkünlərlə işlə dövlət komissiyasının, İqtisadiyyat Nazirliyinin, ölkə rəhbərinin, xüsusi nümayəndələrinin dəstəyi ilə biz bu prosesi tənzimləyirik. Bu proses çərçivəsində demək köçən şəxslərin həm birbaşa işlə təminatı, işlə təminatı mümkün olmayan şəxslərin özünü məşğul proqramlarına cəlb olunması, ictimai işlərə cəlb olunması prosesini həyata keçirdirik. 2026-cı ildə isə bu ərazilərdə məskunlaşmanın 140 min nəfərə çatdırılması planlaşdırılır. Təbii, bütün bunlar məşğulluğun daha prioritet olmasına zəmin yaradır. Artıq həmin ərazilərdə xüsusi ofislər fəaliyyət göstərir. Məqsəd vətəndaşların məşğulluqla bağlı müraciətlərini qəbul etmək və onlara iş yeri təklif etməkdir. Qanunvericiliyə edilən dəyişikliklər Qarabağda çalışmaq istəyənlərə güzəştlərin verilməsini də nəzərdə tutur. Burada sərmayə qoyuluşu həyata keçirən sahibkarlar mənfəət və digər vergi növlərindən azaddır. Onlar növbəti 10 il ərzində vergi güzəştlərindən istifadə etməklə yanaşı, ödədikləri kommunal xərclərin 20%-ni də geri alırlar. Eyni zamanda həmin ərazilərimizdə çalışan vətəndaşlar üçün də güzəştlər var. Bu həm 600 manata bir dəfəlik müavinət, eyni zamanda həmin vətəndaşlarımızın sosial haqlarının dövlət tərəfindən subsidiya edilməsi, eləcə də daha çox məzuniyyət hüququ. Nəticə etibarilə onlara imkan verir ki, məşğulluğun dövlət tərəfindən sistemli şəkildə dəstəklənməsi həyata keçirir. Artıq sahibkarların müraciətinə baxılır və sahibkarların sərmayə qoyuluşu ilə bağlı qərarlar verilir, dəstəklənir və gözlənir ki, xüsusən 2024-cü ildən etibarən özəl sektorun daha intensiv şəkildə işğaldan azad olunmuş ərazilərimizə sərmayə qoyuluşunu həyata keçirməsi müşahidə olunacaq. Maraqlıdır, işğaldan azad olunmuş ərazilərdə görəsən hansı peşə sahiblərinə daha çox ehtiyac var? Qeyd edək ki, hazırda həmin rayonların demək olar ki, hamısında ixtisaslı mühəndislərə, fəhlə, sürücü, mühasib və digər peşələr üzrə kadrlara tələbat yüksəkdir. Elanların təhlili göstərir ki, qəlibçi, usta, dəmirçi, qaynaqçı, dülgər, elektrik, topograf və yükləyici, eskavatorçu, qazıcı yükləyici kimi peşələrə ehtiyac çoxdur. Elə buna görə də işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərən şirkətlər müxtəlif peşə ixtisasları üzrə işçi qüvvəsinə olan tələbatın qarşılanması üçün məşğulluq xidməti orqanları ilə əməkdaşlığı gücləndirir. Eyni zamanda köçən şəxslərin orada peşə hazırlığına çox ciddi istiqamət və tövbə ayrılır ki, köçən şəxslərimizin məşğulluğu təmin olunur. Hazırda Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi vasitəsilə də mərkəzləşdirilmiş qaydada işə düzəltmə imkanı yaradılıb. Bunun üçün iş axtaran hər kəs e-sosial.az portalı üzərindən məşğulluq alt sisteminə daxil olaraq işsiz və iş axtaran kimi öz qeydiyyatını apara bilər. İnternetə çıxışı olmayan və elektron platformadan istifadə etməyi bacarmayan vətəndaşlar isə öz əraziləri üzrə məşğulluq xidməti orqanlarının filiallarına yaxınlaşaraq vakansiyalar barədə məlumat əldə edə bilərlər. Əli Rzayev, Kamran Misayev, Rövşən İlyasov, İqtisadiyyat Xəbərləri. Ölkənin mənzili.